Salam, hər vaxtınız xeyir olsun dəyərli müəllimlər, şagirdlər. Python proqramlaşdırma dilinə aid test tapşırıqlarının 51-dən 70-ə qədər etməyə çalışırıq bu gün. Deməli, başlayaq 51-ci sualdan. Bu arada əgər hansısa sualla qaranlıq bir hissə qalsa, nömrəni qeyd etmişik. WhatsApp-da bizə yaza bilərsiniz və yaxud da rəylərdə yazıb soruşa bilərsiniz. Ola bilər biz də səhv edərik, səhvlərimizi sizin köməkliyinizdən düzəldək. Abunə olmağı da unutmayaq. Verilmiş proqram fraqmenti icra edilərsə K dəyişəninin son dəyəri hansı olacaq? Deməli, burada K bərabərdir sətir tipində hello world, K bərabərdir K nöqtə split, K bərabərdir ulduz işarəsi nöqtə join K. Burada deməli split nə iş görür? Split sətir tipində olan elementləri siyahıya çevirir. Nəyə görə? Verilmiş işarəyə görə. Burada susmaya görə verilib. Əvvəlki videolarda danışmışıq, susmaya görə split boşluqları tapır və həmən boşluqlardan istifadə edərək siyahı əmələ gətirir. Deməli, burada bizim siyahımız olacaq. Birincisi olacaq hello. Çox bu şəkildə burada yazıram. Sonra olacaq, təbii ki, bu kvadrat mötərizdə word olacaq. Belə formada. Sonra gəlir düşür aşağı. K bərabərdir. Join. Join nə iş görür? Bəs join belə deyək ki, siyahıda olan elementləri verilmiş simvola görə birləşdirir, yenidən sətir halında yazır. Yəni bu zaman bu elementlər bir-birindən ayrı olan elementlər ulduz işarəsi vasitəsilə birləşəcək. Yəni hello ulduz işarəsi word. Deməli, hansı variant oldu burada? A variantı burada uyğun gəlir. Burada əslində sonda print K komandasında verməlidir. Sadəcə onsuz da soruşur da K dəyişənin son dəyəri nə olar? Yəni siz bu formada proqram yazsanız ekranda heç bir şeyə çap olunmaz. Çünki print əmri sonda print K-nı mütləq yəni yaddaş üçün yazın. Print K əmri sonda yazılmalıdır. Keçək 52-ci suala. 52-ci sualda x bərabərdir 12. Sonra y bərabərdir 13. Print x üstəgəl y dırnaq işarəsi içərisində. Dırnaq işarəsi içərisində bu bizə bu x-lərdə heç bir əlaqəsi yoxdur. Printin daxilində biz dırnaqda yazdığımız elə bu tiplər sətir tipində çap olunur. Deməli x üstəgəl y olaraq çap olunacaq. Sonra sep əmri var. Sep əmrindən danışmışdıq artıq. Daha demirəm, yəni nəyi deyirdi? Bura keçməmiş, ortada olan simvol təyin edirdi, bərabərdir. Sonra nə verib? Baxın, x üstəgəl y. Artıq burada int tipində ədədləri biz toplaya bilirdik. 12 üstəgəl 13, yəni 25. 25. Sonra bizə burada int, yəni sonda da qoşa nöqtəmizi veribdi. Deməli, x üstəgəl y bərabərdir 25, qoşa nöqtə y variantında burada doğru cavab var. Bunu biraz balacalaşdıraq. 53-cü sualımız. 53-cü sualda dəyişənlər verilib. Sonra print əmrləri verilib. Gəlin baxaq. Burada nə baş verəcək? Burada biraz çaşdırıcı məqam oradadır ki, end əmrindən sonra artıq aşağıda yox, qarşısından çap eləyər. Yəni print x belə deyək. Print x yazsa, yəni 12 çap olunacaq. Sonra end əmri üstəgəl çap olunacaq. Bu end əmri olduğu üçün artıq y burada çap olunacaq. Bunun qarşısından çap olunacaq. Yəni 13 bu formada çap olunacaq. End əmri üstə gələk. Normalda mı end olmasa bunlar alt-alta çap olunmalıdır. End əmrinə görə qarşı-qarşıya çap olunur. Üstə gələk z, yəni 17. Baxın, burada end olmadığı üçün artıq yeni çapa gələcək bu sətir yeni sətirdə olacaq. Baxın, belə bir şey çap olunacaq. Sonra print x üstəgəl y üstəgəl z, yəni 12 üstə 13, 25, bu da 17, 42. Bu formada çap bizim ekranımızda görünəcək. Deməli, hansı variant uyğun gəlir? Budur mu? Yox, yox, burada x üstəgəl y-dir. Burada elə C variantı uyğun gəlir. Kəsdik 54-cü suala. 54-cü sualda yenə dəyişənləri verib, x, y, z-i verib, sep əmrini verib, end verib. Gəlin baxaq. X, y, z, sep. Yəni bunlar sep. Ortada belə bir deyək daha üstəgəl işarəsini bizə bildirir. Yəni birinci x-i çap olacaq. 12, üstəgəl 13,
Üstəgəl Z, yəni 17. Artıq SEP çalışmır. SEP ən sonuncuya tətbiq olunmur. Ortada qalanlara tətbiq olunur. End, yəni sonda deyir yaz. STR bərabərdir işarəsi. Üstəgəl STR bunların cəmi. Deməli, bunların cəmi bizə 42-ni verəcək. Sətir tipində olanları da cəmləyəndə qarşı-qarşıya yan-yana yazırdı. Bərabərdir 42 bu formada çap olunacaq. Yenidən bir təkrar olaraq deyək, sətir tipində verilənləri topladığımız zaman tutaq ki, sətir tipində 12, sətir tipində 15 belə verilibdir və bu A dəyişəni olsun, bu B dəyişəni olsun. Print A plus B yazsa biz 12 və 15-i yan-yana çap olaraq görmüş olacağıq. Amma bunlar sətir tipində yox, int tipində olsa adi riyazi qayda ilə hesablama göz qarşısına çıxmamış olacaq. Bu şeylərə diqqət eləyək. Amma biri sətir tipində, biri int tipində olduğu zaman isə xəta baş verəcək. Deməli burada baxın, bura uyğun gəlir D variantı. 54-cü sualı D variantı uyğun gəlir. Keçək 55-ci suala. Aşağıdakı proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Len bildiyimiz kimi sayır, neçə tane simvol olduğunu. Sayaq 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Yenə də burada D variantını görmüş oluruq. Gözəl olar ki, siz testləri işləməmişdən qabaq nəzəriyyəni birinci oxuyasınız. Nəzəriyyə oxumamış işləyəndə biraz işlər çətin olur. Yəni bilmirik hansı hardan gəldi, niyə belə oldu. Bu zamanda insan həvəsdən düşür. Ona görə birinci nəzəriyyə, sonra test tapşırıqlarına baxaq. 56-cı suala baxırıq. 56-cı sualda M birinci indeks. İndeksləmə bildiyimiz kimi indeksləmə sıfırdan başlayır. Yəni sıfırıncı indeksdə I durur, birinci indeksdə isə N durur. Bizdən də birinci indeksi soruşduğu üçün elə N, B variantını gördük. Getdik 57-ci suala. 57-ci sualda aşağıdakı proqram icra edildikdən sonra hansı qiymət çap olunacaq? Burada 1 və 4 indekslərini görürük. Bu 1 götürülür, amma bu 4 isə götürülmür. Yəni 3-ə qədər götürülür. Deməli, birinci indeks N, 2, 3, N, F, O. 4 götürülmür. Bu indeks bu aralıq götürülür. N, F, O, yəni C variantını burada görmüş oluruq. Aşağıdakı proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Deməli, ala bala, ala bal aba. A nokta find AB'di. Yəni find harda rast gəlinir AB'ye birinci. Sayırıq indeksləmə yoluyla 0, 1, 2. Deməli baxın, bax, ikinci indeksdə AB'ye rast gəldik deyə elə A'nın başlanğıcını götürür. AB'ye burada rast gəlinir deyə. 2 yəni B variantını görmüş oluruq. 59-cu sualda aşağıdakı proqram icra edildikdən sonra ekrana hansı qiymət çap olunacaq? Al, ab, ala, aba. Yenə də S A nokta find AB 3.8. 3,8 özür istəyirəm. 3,8 nə deməkdir? 3-cü və 8-ci indeks arasında. 0, 1, 2, 3. Buradan başlayır. 4, 5, 6, 7, 8. Burada dayanır. Deyir ki, AB'ye harda rast gəlinir. İndi sayırıq. 0, 1, 2, 3-də başlayırıq mı? Bak, başladığımız indeksi öz, belə deyək ki, başladığı kimi saymaq lazım. Yoxsa da buradan sonra 1, 2, 3 gedərək yox. Yəni 3, 4, 5, bax AB deyir. AB neçədə rastlaşdıq? 6-da AB-yə rastlaşdıq. Y variantı. Yəni burada mən 3-ü gördüm. Təzədən 3-dən başlayıb 1 gedərək saysam doğru cavabı almamış olaram. Doğru cavabı almaram, yəni belə deyək. Python proqramlaşdırma dilində aşağıdakı kodun nəticəsi nə olacaq? Yenə bunu verib, bu söz çətin deyə bilmirəm. A nöqtə count AB. Deyir ki, burada bu o deməkdir ki, AB-yə neçə dəfə rast gəlinir bu A dəyişənində? Burada artıq indeksi saymağa ehtiyac yoxdur. Rast gəlinən bunu axtarırıq ya, buna sayırıq. AB bir dənə buradadır var. AB bir də burada var. Deməli, iki dəfə rast gəlinir count. İki dəfə rast gəlinir. Count'dan find'ın bir dənə fərqini də sizə deyim ki, əgər verilən dəyişəndə find əmrində verilən hissə yoxdursa, indeksləmədə tapmırıqsa, mənfi bir götürür. Yəni qarşıda ola bilər. Belə deyək da. Belə başa düşək bunu. Əslində elə bir şey yox nəzərdə. Mən fikirləşirəm ki, qarşıda ola bilər. Amma count əmri isə konkret olaraq yoxdursa sıfır olur. Find da olmayan mənfi bir olur, count da sıfır olur. Deməli, aşağıdakı proqram fraqmenti ekrana hansı qiyməti çap edəcək?
Demeli burada replace emrine demeli. Replace diye ki birinci verilen bu AB'leri deyir AS ile əvəz elə. AB'ni AS ile əvəz elə. Demeli A'lı AB'di AS eləyirəm. Aldı yenə demeli burada nə oldu burada? Al yazdım alı. AB'ye AC yazdım. Alı yazdım yenə. Yenə AS C, A. Hansı variantda görək var? Burada B var. Burada B var. Xəta baş verməz. Burada iki tane A var. B variantı. Bakın burada. Deməli, aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Deməli, burada start verilməyib. Stop verilib. Bir de step verilib. Step yadınızda saxlayın. Mənfi ilə başladığı zaman gəlirik mənfi birdən verilən addım qədər. Sola doğru gedir. Len M. Leni sayaq birinci. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Len M. Bura 10'du. Deməli K mənfi 10'du. Mənfi 10 da bildiyimiz kimi tərsinə sayısaq da gəlir. Mənfi 10 burada dayanacaq. Çünki indeksləmə zamanı buradan sıfırdan başlayırıq. Burada mənfi birdən başlayırıq. İndi mənfi 2 deyir. Yəni buradan başla. 2 addım 2 addım get. Deməli. 2 bura, bir tane de bura. Demek ne oldu? G, I, S, S, R. Bakın, yine dediğim gibi, eğer burada mənfi verilibsə ve burada stop verilibsə, soldan, sağdan sola doğru sayırıq. B variantı burada doğru cevabımız olmuş olar. Sonra, gəlin de bura baxaq. Eyni söz deyene de aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Deməli, len m'i tapaq burada görək nə verir bizə? Len m'e ehtiyac olacaq burada. Len m'e burada nə ehtiyac var ki? Yenə də yazaq qarşısına 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənədir bu. Sonra s bərabərdir m, mənfi 3. Başlanğıc da verməyib, son da verməyib, mənfi 3 deyil, get. Deməli, c'nı götürər, 1, 2, 3, s'nı götürər. 1, 2, 3, 1, 2, 1, 2, 3. Yine bu s'ını götürer. Yine bu p'ını götürer. Şöyle düz yazdık mı? C, s, s, p. C, s, s, p. Bu l'ni hiçbir manası olmadı burada. Sadece sanki kopyalayıplar bu içerisini değiştirdiler. Burada çaştırma için de verebilirler. Yani hiçbir k'nın hiçbir yerde istifade edemedi. C, s, s, p var mı? Ha, y variantında var. Deməli 64-cü sual. Len dırnaq işarəsində təzdən. Len burada xəta baş verər. Çünki nəyin leni? Yəni burada xəta baş verər. Len təzdən burada dəyişən olaraq sətir tipi verilib. Burada xəta baş verir. Bunun heç bir həlli falan yoxdur. Baxırıq indi 65-ci suala. 65-ci sualda film sətir tipində də vurulsun 5. Bu zaman nə baş verir? Sətir tipini vurma işarəsindən istifadə edərək digər bir ədədə vurmaq olur. Bu zaman sətir tipində olan nədirsə, vurulan ədəd qədər yan-yana yazılır. Yəni film sözü 5 dəfə yan-yana yazılır. Belə deyək ki, ikisini yazıram, bəsdir. 5 dənə yan-yana yazılır. Len A. Bu zaman 4 simvoldu. 5 dəfə 4 simvolu sözün neçə simvol verər ümumi olaraq? 20 simvol verər bizə. Bu zaman print K. Buranın cevabı yani 20Y variantı. 66. sual. Bir aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Deməli M indeksləmə var burada. M.find ət işarəsi. Bir M'in daxilində ət işarəsi neçəndi indekslədir? 0, 1, 2, 3, 4. Bu deməkdir ki M qoşa nöqtə 4. Bu deməkdir. Yəni 0-dan 3-ə qədər sayırıq. 0, 1, 2, 3, 4-ü götürmürük. Burada nə olur? Burada olur info yalnız. 4-cünü götürmürük. Var mı? C variantında bəli var. Gəlin 67-ci sual. Aşağıdakı proqram fragmenti ekrana hansı qiyməti çap edər? Yəni mfind ət işarəsi 0, 1, 2, 3, 4 deyənə də burada sanki belə bir yazılış verir bizə. 4. Sonu vermeyip, sondan 4'ten başla 4. indeksten. Sona kadar get. Bu zaman et işareti mal nokta ru bizim ekranımızda çap olunur. Çünkü stopu verilmeyip. Y variantında doğru cevap var.
68. sualda deyir ki, info, yani eyni şey, find ət işarəsi plus 1. Yani 4 plus 1 neçə olacaq? 5. 5'den sonrasını. Yani sanki belə yazılır. M5 boşa nöqtə belə. 5-ci indeks və sona qədər. 0, 1, 2, 3, 4. 0, 1, 2, 3, 4, 5. Yəni 5'den başla sona qədər gəlir. My.ru. Burada olacaq D variantı. Sonra aşağıdakı program fragmenti ekrana hansı qiymət çap edər? Yəni mFind nöqtə. İndi burada bir şeye fikir verək. Bak, birinci T bərabərdir mFind nöqtə. 0, 1, 2, 3, 4. 4'te rast gəlinir mi buna? Burada 4. Deməli burada bu yazılış olacaq. K bərabərdir M, deməli M nöqtə find T plus 1, 5. 5. Deməli, bu find'in içərisində mən bunu yazmadım burada. Sanki bu var. Belə baxaq. Len M neçədir? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. 12. Bu deməkdir ki, bax, sanki burada 5'dir, sanki yox. Öyle 5'dir və 12'dir. 4 buradan getdi artıq. Deyir ki, M find nöqtə, nöqtə. Bu dəyişəndə nöqtə 5 və 12-ci indekslərin neçəncisində bizə rast gəlir? Gəlin sayaq. 5-ci indeks tapaq birinci. 1, 0, 1, 2, 3, 4. 5-ci indeks budur. M hərfi. 12-yə qədər nöqtə harda rast gələcək tapırıq. 6, 7, 8, 9. Bax, 9-da rast gəlir bizə. 9. Bax, bu ümumi bu ifadə bizə verir. 9. 9 qoşa nöqtə. Bax belə. 9 elə burada rast gəlinib bizə. 9 burada rast gəlinib. Deməli nöqtə ru axıra qədər. Nöqtə runu ekranda çap eləyər. Ha, bu çətin olsa, əgər bu qarışıq olsa, yenə yəni dediyim kimi WhatsApp-da yazaraq, yəni fərq eləməz. Nə vaxt ürək istəyir yaza bilərsiniz. Vaxt olan kimi mən sizə geri dönüş edəcəm. Baxa bilərik. Yəni bütün sualları səsli formada yenidən izah verə bilərəm. Yəni dəfələrlə problem yoxdur. 70-ci suala baxırıq. Bugünün son sualıdır belə deyək. K dəyişəninin dəyərini müəyyən edin. İnformatika, yəni 5-ci indeksdir, dayan. 0, 1, 2, 3, 4, 5. 5-ci indeksdə dayan. Hə, mənfi 2. Mənfi 2, 2 get. Bax, A, İ, A. 5-də dayandı, bax, buradan ona görə dayanırıq. A, İ, A. Ekranda çap olunacaq. Deməli, bu da hansı variantdır? A variantı olacaq. Hə, baxın, bura mütləq diqqət edirik. Bura mütləq diqqət edirik. Bura mənfidirsə və burada deyək ki, stopla verilibsə, sağdan sola doğru hərəkət edirik. Sağ olun. İnşallah bu sizlə dərslərin davamı gələcək.